Salam əziz izləyicilər, Loki'nin növbəti zamanında sizləri xoş gördük. 4-cü bölüm həqiqətən də möhtəşəmdir və Loki serialının MCU-nun son işləri arasında ən layiqli iş olduğunu düşünürəm. Serialın açılışı 3-cü bölümün bitdiyi yerdə, zamanın boşluğunda, qalanın öldüyü yerdə davam edir. Miss Minutes Ravonna'ya onun haqqında bildiyi böyük sirri açır. Bizə məlum olur ki, qalan və Ravonna arasında münasibət olub və onlar birlikdə müharibədə iştirak ediblər. Yəqin ki, multikainatlar müharibəsi nəzərdə tutulur. Qalanın əmri ilə Miss Minutes Ravonna və digər TV açılarının yaddaşını silir. Beləliklə 3-cü bölümün sonunda dediyim teoriyalardan biri qismən düz çıxdı. Ravonna baş verənləri görüb Miss Minutes'la birləşməyə qərar verir. Victor Timely TVA'da portaldan çıxır. Maraqla TVA'da gəzən Timely B15 ilə, daha sonra isə Möbius, Loki və Sylvie ilə qarşılaşır. Timely'ni razı salan Loki, Timely və dəstəsi ilə birlikdə Ubenin və Casey'nin olduğu yerə gəlib çıxır. Ube və Timely arasında bir-birlərinə qarşı olan heyrətləndirici dialoglar və toxunuşlardan sonra Ube onlara öz planını danışır. Bu dəfə yenə plana uyğun olaraq kimsə əyninə skafandr geyinməlidir və zaman xəttinə doğru hərəkət edərək yeni Hazora yerləşdirməlidir. Möbius dərsinin soyunma zarafatlarından yorulduğunu göstərmək üçün bu dəfə skafandrın içinə Loki girməlidir deyərək söhbəti bitirmək istəyir. Loki'nin niyə mən sualına cavabı isə artıq orada olmuşam. İndi sənin növbəndir. İki dahini və Casey'ni işləmək üçün orada qoyub uzaqlaşan Möbius, Loki və Sylvia gözləyərkən piraşki yeməyi təklif edir. Nənəmin təndirində satılan piraşkilərlə arası olmayan Sylvia buna etiraz edir. Nənə demişkən, ikinci bölümdə qəhrəmanlarımıza məğlub olaraq tutulan Dox nənə və dəstəsini görürük. Onların yanına gələrək Ravonna və Miss Minutes'a qarşı birləşməyi təklif edən B15 onlara bir şans vermək istədiyini bildirir. Teviyanı elə də yaxşı tanımayan Sylvie səhvən gəlib Lionel'lı tortlar olan mətbəxə çıxır. Oradan uzaqlaşmaq istəsə də Loki ilə qarşılaşır və aralarında dünyəvi fəlsəfədən danışırlar. Söhbət əsnasında Loki Sylvia Thor'un yer kürəsinə sürgün olunmasından və sürgündən sonra dəyişməsindən danışır. Loki ilk öncə bunun Thor'un zəifləməsi kimi qəbul etdiyini düşündüyünü, daha sonra isə niyə onun belə olduğunu anladığını bildirir. Bu zaman Dox və dəstəsinin saxlanıldığı otağa portal açılır. Portaldan Ravonna və Miss Minutes çıxır. Sifətinə baxan kimi bilinir ki, yenə cəmaatı balaca əqrəbinə sarmaq üçün gəlir. Ravonna dəstə üzvlərini ona qoşulmağı və TVA-nı ələ keçirib əvvəlki halına qaytarmağı təklif eləsə də, bununla yalnız keçmiş həyatına qayıtmaq istəyən X5 kimi tanıdığımız Brad Wolf razılaşır. Digərləri isə Miss Minutes tərəfindən Sovetin vaxtından qalan toz sorana bənzər cihazla əncir mürəbbəsinə çevrilir. Bizə növbəti dəfə müqəddəs zaman xəttini xilas edəcək iki dahini və Casey'ni göstərirlər. Dahilər öz aralarında söhbət edərkən kənardan əlindəki kakao ilə söhbətin içində Möbius girir. B15 Dox və dəstəsinin saxlanıldığı kameraya gəlir və orada onların əncir mürəbbəsini görərək qəribə səslər çıxartmağa başlayır. Deyəsən B15-in əncirə qarşı nəsə problemləri var. Timely'nin marağını cəlb edən kakao hazırlayan cihaz onu cihaz olan dəhlizə aparır. Kakaonu əlində tutub içməyə risk etməyən Victor yanında olan TVA ovçusuna kakao təklif edir. Kakaonun dadına baxmaq istəyən ovçu anında külə dönür. Arxadan alçaq satqın Brett görünür. Anında əllər yuxarı, şalvar aşağı edən Timely təslim olur. Ube kompüterin qabağında işləməyə çalışsa da faylların sürətlə silindiyini görüb Möbius yenə torrentdən pirat oyun yükləmsən sualını verir. Möbius bunu bir dəfə etdiyini, bir də heç vaxt etmədiyini deyir. Məsələnin yüklənən pirat oyun olmadığını, Miss Minutes olduğunu anlayan Ube, Miss Minutes'un TVA'nı tam idarəsi altına aldığını deyir. Brett Timely'ni Ravonna və Miss Minutes'un yanına gətirir. Minutes'u görüb daha çox qorxduğuna əmin olduğum Timely çıxışın ancaq özünü gic yerinə qoymaq olduğunu anlayıb başlayır hərəkətə keçməyə. Victor'u xilas etməyə çalışan Loki və Sylvie TVA'nın dəhlizi ilə qaçırlar. Liftə minib qabağa düşmək istəsələr də TVA'nı idarə edən Miss Minutes onları ayırmağı bacarır. Sylvie liftə qalır, Loki isə piyada qaçmalı olur. Nədir bu kişilərin çəkdiyi bu əziyyət? Hadisələr ağırlaşmağa davam edirdi ki, bizə serialın birinci seriyasında ora-bura sıçrayan Loki göstərilir. Loki qaçaraq liftin qabağına gəlib çatır. Lift ilə boğuşaraq ona qalib gələn Sylvie qapını açır. Arxadan gələn gələcəkdən olan Loki isə sıçrayan Loki'ni göz yaşları içində yoxlayıcı ilə yox edir. Hər şey birinci bölümdəki kimi plan üzrə gedir. Bu zaman Loki və Sylvie'nin olduğu dəhlizdəki telefona zəng gəlir. Ube telefonun o bir tərəfindən TVA'nın Miss Minutes tərəfindən ələ keçirildiyini deyir və xüsusi protokola görə söndür, yandır, düzələcək etsə, Miss Minutes idarə etməni itirəcək. Amma bir əmma var, bu protokol işə salınsa, TVA'da magiyaya qarşı qoyulan qadağa aradan qalxacaq. Bunu işdən Sylvie və Loki protokolu işə sal deyərək qışqırırlar. Protokol işə salınır və biz Miss Minutes'un necə idarə etməni itirərək söndüyünü görürük. Və o sönərək yox olaraq Victor'a baxıb bir neçə kəlmə deyir. Onunki daha uzun idi.
Işıqların söndüyünü görüb dəhlizə çıxan Brad Loki ilə revanş etmək istəsə də Sylvie öz magiyası ilə idarə altına alır. Brad Ravonnanın yanına gəlir, onun üzünə gülümsəyərək onu yox edici ilə toz edir. Seriyanın sonuna yaxınlaşırıq. Tevyanın ürəyinə inən qəhrəmanlarımız cihazı müqəddəs zaman xəttini bərpa etmək üçün yerləşdirməlidirlər. Viktorun aurası istifadə edilərək zaman xəttinə eniş etmək üçün lazım olan qapı açılır. Qəhrəmanlıq etmək istəyən Viktor cihazı özü yerləşdirəcəyini deyib skafandrın içinə girir. Qapı açılır, Viktor çölə çıxır. Zaman xətti məhv olur, böyük partlayış dalğası qəhrəmanlarımıza doğru gəlir. Ve seriya bitir. 5-ci bölümü artık bugün izleyecek. Bu video kanalda yayınlananda artık seriyanı izleyip izmal için hazırlaşacağım. Aziz izleyiciler, sizleri dekabrın 9-unda keçiriləcək Game Summit tədbirində iştirak etməyə dəvət edirəm. Burada sizləri müxtəlif müsabiqələr, cosplay, oyunlar və demək olar ki, pop mədəniyyətindən müxtəlif müsabiqələr göstərir. Ölkəmizdə bu tip tədbirlərin keçirilməsinin vacib olduğunu bilib sizləri bu tədbirdə iştirak etməyə dəvət edirəm. Hələlik bu qədər, ümid edirəm ki, görüşərik.